Çox sağ olun, çox sağ olun, təşəkkürlər. Bugün əziyyət çəkib gəldiyinizə görə çox təşəkkürümü bildirirəm. Mən bilirəm ki, hamı həyatında bunu görüb, hiss edib, mən bunu müşahidə eləmişəm. Deməli, iki dənə yeznə olur. Bir yeznə, beyvec yeznədir. Başa düşsən, onun pakotkası arıq, uzun, adı da anardır. Ad qoyduq, adı anardır. Biraz yerişiz adı da belədir, belə. Nə da, mən bəyənmirlər, mən düzümü demirəm, nə olub da, mən belə. O birisi yeznə, daha elmlidir, daha savadlıdır. Keçəldi, biraz köhdü, özə testirdə təriyir, dəsmalı da həmişə üstündə olur. Belə, nətər deyim, canfəşanlıq eləyən bir yeznədir. Bu yeznə kiçik yeznədir, biraz da beyveşdir. Belə də, pakotkası da həmişə belə olur ya, belə. Hədə, belə danışırız, adlar tamam başqa cürədə, heç nəyi bəyənmir. Həmişə geyiminə üstünlük verir, fikir verir, tülü, mütülü, üzü həmişə təraşdı, özünə baxan yeznədir. Bunlar iki bacı ilə təbii olaraq evlənib. Bu beyvec yezniyə gələn qız bunu sevib gəlib. Artıq ayrılmaq da istəmir. Bir dənə də uşaqları var. Deməli, yeznə, həmən o beyvec yeznə zəng vurur, anardır da. Zəng vurur ki, hazırlaş, eşitmişəm beyvec qardaşının toyudur. O bir qeyrət qardaşının toyudur, gəlləm səni götürəm. Bu evdə hamı bundan qorxur. Yəni, arvadı bundan çox çəkinir, arvadını vura da bilir, döyə də bilir. Yəni, belə adamda, bunu dünya aləm vecinə deyil. Arvad yazıq evdə hazırlaşır. İndi bilmir, arvad gedəcək toya, getməyəcək toya. Yəni, bu istənilə bax, fikrini dəyişə də bilər. Yəni, getmirik. Bugün qardaşındır, cəhənnəmə olsun. Heç qardaşın toyuna da bugün getmirik. Bunun sözünün qabağına söz qoyan yoxdur. Bu zəng vurur, arvada deyir, arvad başlayır hazırlaşmağa, uşağını hazırlayır. Bir dənə də oğlanlar var, hazırlayır, eləyir, düzür, qoşur, eləyir. Yenə deyir ki, bir dən gəlmərəm, evdən zəng gəlir maması ki, qız gəlirsənmi? Bundan qorxurlar ki, buna zəng vurarlar ki, qızı da gətirirsənmi? Bu yanı istəsə, qızı apara da bilər, heç getməyə də bilərlər, başa düşsən, heç özləri də gəlməyə bilər. Yəni, belədirlər. Bu adam belə, ya da özü tək edə bilər, bax, belə adamdır. Axır ki, bu girib içərdi, zəng vurur ki, maması deyir ki, gəlirsənmi, gələcəmmi? Sən Allah ona elə tonla, elə tərzlə deyir ki, səndən narazı qalmasın da, yəni səni incitməsin, qardaşın toyudur, bir dənə də qardaşları var. Bir dənə qardaşı da bir sən nə vaxt toy eləyib, 45 yaşında zorla Rusiyadan gətiriblər, bütün qazançları, qardaşın oradan göndərdiyi pullar, oradan göndərdiyi qazanc, 45 yaşına çatmaqda səbəb odur ki, bu kiçik yezniyə, yəni bu bacıya baxıb, kiçik yezniyə maşın alıblar, ev alıblar, şəraiti yaradıblar. Hələ bu halından bu kiçik yezniyə yenə öz diviziyasındadırlar. Yəni ki, boşları da, nəyisə bir dənə sözünü zədib deyib, deməsələ, aparın maşınlarını dağıdaraq, yandıraraq, mənim çox elə ağlım başında deyil, ha. Yenə də bunun hamı nazınla oynuyor. Başa düşsən, bu qızı vurub, elə olur ki, döyüb eləyib, yenə qız döyülür, ancaq evinə, dədəsinin evinə getməyib. Oradan-buradan eşitə bilər ki, bu qızın yaman zülüm verir. Ancaq qız da deyir, neyini mi? Sevmişəm, hara boşanım. Ha, o üçün gəldi beyvec yeznə içəri girir, evə girir. Deyir ki, nə olaraq, gedəkmi qardaşın toyuna? Qızla yan, hə, nə olaraq, gedək təbə, mən neçə gündür paltar prakat götmüşəm, saçımı düzəlsin. Belə bağağa getməyə də bilər ya. Ancaq belə baxıram, ev tərtəmizdir, yemək saat vaxtında gəlir. Yaxşı getdik. Yəni, bunun hələ bu sözünə də inana bilmirlər. Çünki aşağı düşüb, maşına minəndə fikrini dəyişə də bilər ki, siz qalxın evə, mən özüm təşk edirəm. Bu, belə adamdır. Ofşum, hələ qız bilmir ki, qardaşın toyuna gedib çatmayana kimi, oradan sağ-salamat evə gəlib qayıtmayana kimi, o toyu görməyana kimi qız hələ inanmır. Uşaq da, bir dəz sakit uşaq da, oğlan uşaqdır, qoyurlar maşını, gedirlər. Ha, bu maşınla gəlir, girir şadlıq evinə. Təsəvvürünüzə gətirin ki, artıq şadlıq evində danışıblar ki, sən Allah, bütün senaryo yazılıb ki, onun xətrinə dəyməyin, o nə istəyir ona, okey deyin, yox sözü yoxdur onda. Lijbi bu toyda pis hadisə görsə, gedib qızın burnundan gətirəcək. Hamı bunun ağzından olur. Toy saatı başlayır 6-da. Böyük yeznə, yazıq saf yeznə, keçəl yeznə səmimi başa düşür ki, mənim bu qaynımdırsa, qardaşım sayılır. Saat yazıq, özdə məllim maaşı alır, dövlət maaşı alır, ayda 200-300 manat. Artıq fikirləşib ki, 200 manat toya yazılın. 200 manat yazılsa bu,
bir neçə gün ac qala bilər də. Neyməsin? Gülüşünüzdən istəyirəm, ha? Olub da belə bir şeylər. Bu, böyük yezinə köhdü, keçəldi, ələyəqa düşüb. Artıq bu, toy saat 6-da başlayır, bu saat 2-dən buradadır, ələyəqa düşüb. Qonaqları qarşılayır. Nə lazımdır? Hə, bu lazımdır. Qaynatasına, ata, neynəyək? Qaynanasına, anam mənim. Hə, bu, real qəbul edir. Hə, indi kiçik yezinə gəldi, girdi, şaldıq evinə. Kiçik yezinə gələn kimi qapıda ucə 5 nəfər bunu qarşılayır. Hamı ona ucə yerini göstərir ki, hamı da təbəssümlə. Hə, salam, Allah xoşbəxt eləsin. Harada əyləşəcəyik indi biz ailəvi? Ucə onun üçün. Stolda görmüş ki, 10 nəfər, 12 nəfər otura bilər. O stolda heç kim oturmuyor, yalnız 3 nəfər otura bilərmiş. Stolda bolabol düzülüb ki, bu buradan zamçeniyan cepi tapa bilməsin. Təsəvvünüzə gətirin ki, buna necə qulluq edirlər ki, bu getsə qızın burnundan gətirəcək. Ha, bu gəlir oturur, eləyir. Ofşum, mən burada təhimə oturacağım, ha. Əlində də içkiz açsa, əlini afisantlara xüsusi olaraq tapışırlar ki, sən Allah o əlini stəkana nə atsa tez-tez onu dəyişin, fasfası da həm də bu, geyimlə, keçimlə fikir verir. Belə də, dünya aləm becinə deyil. Həmişə də bu ailəni acılayır ki, bu nə daha eliflər, bu nə daha eliflər, yazıq sənə maşını alıblar, ev alıblar, bağ ev alıblar, həyat alıblar, hər şeyi alıblar da. Bütün o qaynını, toy eləyən qaynını yazıq 45 yaşında evlənir ki, bütün bazısı xoşbəxt olsun. O beyvət sizinə də, İzləyirəm, o sakit yezinə, sakit yezinə. Heç nə istəmir deyə, o elə, ömrü bu elə azından ölüb, elə-belə vicdan maaşınla yaşayır. Kiçik yezinə girdi içəri, ofşum oturur. Süzən olacaqmı? Ofşum tap-tap-tap süzür eləyir, oradan şarab eləyir. Hə, nə deyir onu elə, nə deyir onu elə. Hə, bu, arağız altı, burada mən təhimə oturacağım. Arvad indi istəyir ki, oynasın da, qardaşın da oydu axı. İşarə eləyəm. Öz-özünü rahat istəyir, ged oyna, həyib yoxdur, ged oyna. O boyda maya qoymuşuq sənə, palta-paltarına, ged onu göstər dənə. Ancaq dəqiqə ilə, saniyə ilə də, bu çıxır bazısı oynayır, arvadı çıxır oynayır, eləyir, eləyir. Bunun test stoluna gəlib otururlar ki, bu nə sağlıq deyilsə işməlidir. Təsəvvünə gətirin, indi bunun da qaynatası içmir. Neçə əldə içkini tərk edib, dinə qoşulub, dindardır, içib eləmir. Qaynatanı, qaynatası gəlir, yazıq qoza kişidir, saf kişidir, hə, eşidirəm, xoş gəlmişsən, xoş, hə, bildik dənə xoş gəlmişik, götür buraq. Mən işmirəm, dedim, götür buraq, əlimi, gerimi qaytarım indi. Hə, qaynatası, yaxşı, siz vıraram, təsəvvünü gətir, dindarı içkiyə qəbul elətdir ki, qaynata da məcburdur içməyə ki, qızın evdə günü qara olmasın. Hə, götür vurur, qaynata içir, Allah, bu da xiyar zakuska, bu nədir? Saç delarizə oxşuyursan ki, həy, saç delarizə. Hamısı gülür də, bu nə desə buna gülməlidir, məcburi. Hamını ələ salır. O, böyük yezinə oyandadır. Yazıq yenə tərni silir, ora qaçır, qonaqları qarşılır, hamıya haycan buyur. Hələ fikirəşir ki, 200 manat, bəlkə 200 az olar, 300 manat yazında qaynatam, qardaşım toy salır, qardaşımın el oğludur, nə olsun. Yəni, mən buna qohum olduqsa, bu mənim qardaşımdır. Ofşun, bu içir.